Vətən müharibəsi iştirakçılarına müharibə veteranı adı və prezidentin aylıq təqaüdünün təyinatına başlanılıb. İlkin olaraq Dövlət Təhlükəsizlik Xidməti və Dövlət Sərhəd Xidməti tərəfindən Nazirlər Kabineti ilə razılaşdırılmış siyahı əsasında bu qurumların 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una dək olan dövr ərzində Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş hərbi qulluqçularına müharibə veteranı adı verilib. Dövlət Sərhəd Xidməti üzrə iştirakçılar barədə məlumatlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Zəfər Alt sisteminə daxil edilib. Nazirlik tərəfindən isə alt sistemə barələrində məlumat daxil edilmiş həmin hərbi qulluqçulara 2022-ci ilin 1 yanvarından Azərbaycan Respublikası Prezidentinin aylıq təqaüdü təyin edilib. Təqaüdlərin təyinatı hərbi qulluqçuların müraciəti olmadan, heç bir sənəd təqdim edilmədən elektron sistem üzərindən proaktiv qaydada aparılır. Təyin edildiyi tarixdən asılı olmayaraq, təyinat tarixi 2022-ci ilin 1 yanvarından rəsmiləşdirilərək ödənilir. Hazırda digər qurumlar, Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyi, Ədliyyə Nazirliyi və s. üzrə də qeyd olunan adın verilməsi və təqaüd təyinatının aparılması üçün aidiyyatı işlər aparılır. Qeyd edək ki, Vətən müharibəsinin bütün iştirakçılarına müharibə veteranı adının verilməsi və prezidentin aylıq təqaüdünün təyinatı prosesi yaxın günlərdə tam yekunlaşacaq. Müharibə veteranı kimi prezidentin aylıq təqaüdü təyin edildiyi andan şəxsin adında olan telefon nömrəsinə bu barədə habelə təqaüd kartını hansı bankdan əldə edəcəyinə dair SMS göndəriləcək.